Okay, yoldaşlar, hər bizi salamlayıram. Bugün bizdə əslində nəzəri və praktiki sessiyaların sonuncu sessiyasıdır. Sonuncu sessiyasıdır. Bugün biz case study və tapşırıqlara baxacağıq. Bu tapşırıqlar ümumiyyətlə belə deyək, imtahana hazırlıq məqsədi daşıyır. Və bu gün ayın 26-sıdır, üçüncü gündür. Şənbə günü bizim sessiyamız olmayacaq. Ümumiyyətlə bir deyim olacaq imtahan 6 dekabrda, elə 15:00-da. Quiz tipində olacaq. 2 saat ərzində orada da 20 ya 24 sualı cavablandırmalısınız. Onların içərisində test və şey də olacaq, tapşırıq tipində olan suallar olacaq. E, istənilən şəxs burada da gəlib qoşula bilər. Yaxud istəsəniz evdən onlayn şəkildə qoşula bilərsiniz. Sualları çətin salmamışam. 2 saat ərzində cevablana biləcək suallardır. Yəni o sualları 45 dəqiqə cavablayan iştirakçılar olub daha əvvəl imtahanda. Yəni deyim ki, o qədər asan deyil. Çox asan da deyil, çox çətin də deyil. 6 dekabrda bizdə imtahan olacaq. 3 dekabrda üçüncü gün istəsəniz və yaxud ümumiyyətlə ehtiyac olsa, onlayn bir Zoom aça bilərik ki, mən hansı bir sualınız olarsa, ona toplu şəkildə cavablandıraq da. Yəni bəlkə birinizin verdiyi sual digərinizin də sualı ola bilər deyə toplu şəkildə belə bir onlayn edə bilərik meeting. İndi buna qərar verək də, bəlkə də ehtiyac olmayacaq, amma adətən ehtiyac olur sualları vermək. Bugünkü sonuncu sessiyamızda biz nə edəcəyik? Case study tipli tapşırıqlara baxacağıq. Baxın, bu tapşırıqlar dediyim ki, imtahana bu tapşırıqlardan deyim ki, birə-bir o düşəcək. Yox, amma o tipdə düşə bilər. Bunu gətirim aşağı. Medium tapşırıqlar kimi olacaq. Easy. Həkirəng, ümumiyyətlə həkirəng tipində olmayacaq. Həkirəng də çox spesifikdir, çox çətin idi əslində. Medium çətindir. Bu O ümumiyyətlə belə deyək, trenirovka etmək üçün, yəni məşq eləmək üçün idi əslində. Siz sadəcə məşq edirsiniz. Funksiyaların, operatorların işləmə prinsipini öyrənmək üçün falan. Amma tapşırıqlar bu tipdə olacaq. Bax, bugünkü case study tipində olacaq. Yəni məsələ olacaq da. Burada sizdən konkret hansısa funksiya və operatoru işlətmək soruşulur. Bu case study imtahan deyil əslində. Sadəcə tapşırıqları yığmışam. Prosta özüm kimi məsələn lazım olanda belə bir case study examlar verirəm ki, özünü yoxlasın, eləsin falan. Yekun olaraq da belə. Bunları biz işləyəcəyik HR sxeması üzərində. Ümumiyyətlə bu tapşırıqların bütün sualları HR sxeması və onun içində yer alan cədvəldən ibarətdir. Mən şeyi də elə salmışam, imtahan da elə salmışam. Orada ya xəyali cədvəl olacaq suallarda. Xəyali cədvəl nədir? Yəni sual elə verilir ki, sizin onu harasa durub selekdə yazmanı ehtiyacınız yoxdur. Sadəcə sualı oxuyub şifahi olaraq cavablandıra biləcəyiniz. Şifahi deməyək də, nəsə yazmalısınız harasa, amma run vurmağa ehtiyac olmayacaq. Belə tipli suallardır. Gəlin nə edək? Mən deyirəm. Telefona daxil oldum. Mən də öz quizimə necə daxil olum burada. Özümə göndərim.
Necə problem var? Okey, indi işlədi. Okey, gəl case study suallarına baxaq. Case study sualları yoldaşı necə olur? Bu adətən texniki müsahibələrdə də bu şəkildə verilir. Case study'nin adı olur. Məsələn, yeni işçilərin siyahısı. Baxın, şeydə var idi, SQL Akademiyada yox. Haradaydı? Content adları yazılmışdı. Həki rəngdə yazılmışdı. Bu şəkildə mövzunun adı yazılır. Yeni işçilərin siyahısı. Burada yazıb ki, vəziyyət. HR komandası son 6 ayda işə qəbul olunan əməkdaşların siyahısını istəyir ki, onboarding proqramı üçün hazırlıq aparsın. Onboarding proqramı bu işə qəbul proqramıdır. Yeni işə qəbul olunmaq üçün bir proqram olmaq istəyir. Ee, Baxın, suala necə cavab verə bilərik? HR komandası son 6 ayda işə qəbul olunan əməkdaşların siyahısını çalmaq istəyir. Gəlin bir dənə ümumi sorumuzu yazaq. Cədvəlimizə baxmaq üçün. Bu bütün bildirişlər hamısı gərək indi çıxmalı. Verilən case study tapşırıqlarının hamısını şey üzərində eləyəcək, live SQL üzərində eləyəcək. Çünki məsələlərin hamısı HR şemasına aiddir. Burada da error versə, şu. Okey. Baxın yoldaşlar, sualımızda nə deyir bizim? Deyir ki, HR komandası son 6 ayda işə qəbul olunan əməkdaşların siyahısını istəyir ki, onboarding proqramı üçün hazırlıq aparsın. Gəlin burada yazaq nə? Select all those from HR.employees. Ümumi vəziyyətə baxmaq istəyirik. Ümumiyyətlə hansı sütunlarımız var? Ee, Deyir ki, HR komandası son 6 ayda işə qəbul olunan əməkdaşların siyahısını görür. Əməkdaş siyahısını gəlin yazaq. Ad, soyad, harici çıxarılsın. Demək ki, nədir? Mənim ipuzum mənə nə deyir? Bu sütunları çıxart. Ad, first name, düz, soyad, last name, vergül, harici. Bu üç sütundan ibarət olacaq mənim cədvəlim. Amma əsas hissə harda həll olur yoldaşlar? Son 6 ayda işə qəbul olunan. Son 6 ayda işə qəbul olunanları necə taparıq buradan? Ümumi datadan. Kontak. Aha. Baxın, tarix hər deyil üstünü verilir. Hər deyil üstünü nədir? İşə qəbul tarixi. Mən necə tapa bilərəm ki, bunlar son 6 ayda işə qəbul olublar? Max Ferdinand. İsmi. Aylar. Son 6 ay birisi nəyin son 6 aydır? Oradakı tarix son 6 ayda, indiki tarixdə son 6 ay deyil. Baxın, ümumiyyətlə nə yazmalıyıq? Şərt yazmalıyıq, düzdür? İstəsə yazsaq, yadımıza düşəcək. Where yazırıq? Where. Yəni, nəyə şərt verməliyik? Hard date-ə. Hard date-i nəyi müəyyənləşdirməliyik? Ay. Verilən tarixlərin son 6 ayı ərzində olsun, düzdürmü? Demək ki, nədir? Hard date böyük olmalıdır nədən? Ee, Verilən tarixin 6 ay əvvəldən. Hard date. Baxın, deyir ki, son 6 ay. Son 6 ay bizim indiki tarixin son 6 da ay deyil. Oradakı tarixin son 6 ayı nəzərdə tutulur. Demək ki, sys date
və yaxud bərabərdir. Bunu müxtəlif variantlarda yazacağam mən cavabını. Deyirəm ki, where sys date çıxılsın, higher date. Bu bizə nə verir? Gün sayını verirmi? Gün sayını verir. Son 6 ay olması üçün gün sayı fərqinin maksimum nə qədər olar? Neçə gündən az olmalıdır son 6 ayı tapmaq üçün? Məsələn, axırıncı 6 ay tapmaq üçün 180 gün. Ee, Bu filtr bizə verirmi son 6 ay? İndiki tarixdən çıxıram higher date tarixini. Əgər həmin bu tarixlər arasındakı fərq 180 gündən azdırsa, demək ki, bu tarix son 6 ay hesab olunur. 6 vurulsun 30. 30 gün götürsə, bir təxmini deyim, yəni təxmini. Bu ifadə bizə son 6 ayı qaytarır. Görürsünüz, yollar çox sadə tapşırıyorlar, amma case-lər olduğunu görə biraz fikirləşmək lazım. Cədvəlimiz sadədir, sütunumuz sadədir. Sizdən sadəcə son 6 ay tələb olunur. İndi bunun müxtəlif yolları var əslində. İkinci yol nədir? İkinci VR şərtinin üçün nə yazılır bilərik? Bir də advanced funksiyası keçmişdik. İndi deyə bilərik ki, higher date böyükdür nədən sizin? Bu gündən 6, bu günün 6 ay əvvəlini necə tapmaq olar? Böyükdür bu günün 6 ay əvvəlindən. Müəllim, advanced funksiyası ilə yaza bilərik. Advanced, sys date düz, -6. Advanced sys date -6 nə edirdi? Tarixin 6 ay əvvəlinə gedib qayıdırdı. Hansı tarixin? Sys date bu günün 6 ay əvvəlinə qayıdır və deyir ki, bu günün 6 ay əvvəlindən böyük olsun. Bu günün 6 ay əvvəlindən bu yana olsun. Bax, bu da şərtlərdən biridir. Daha sonra başqa variant nə yazmaq olar? Ən ideal variant budur. Sys-date çıxsın higher date kiçikdir 180 gün və yaxud higher date advanced sys-date -6. Yəni 6 ay əvvəldən bu günə qədər olsun. Yəni bu yenə də bizə son 6 ayı verir. Düzdürmü? Bu birinci tapşırığın həlli idi. Birinci tapşırığın həlli idi. Gəlin də ikinci tapşırığa baxaq. Yəni şeyə görə narahat olmayın. Bu biraz brainstorming tələb edir. Çox çətin deyil, amma fikirləşmək lazım. Ən yüksək maaş alan işçilər. Şirkət ilk 5 ən yüksək maaş alan işçini müəyyən edib mükafatlandırmaq istəyir. Burada nə çıxsın? Ad, soyad, salary və ilk 5 nəfər çıxsın ekrana. Burada limitdən istifadə olunacaq. Limit biz şeydə keçmiş edirsən. SQL Akademiyada var idi, limitlə bağlı şeylər. Sütunların adını vermişəm. Select, ad, first name, last name. Bir də salary sütunu. From HR.employees. Burada nə etməliyik? 5 ən yüksək maaş alan işçini çıxartmalıyıq. Bunu çıxartmaq əslində asandır. Order by yazırıq. Burada bilmirəm, limit burada işləyəcək yoxsa yox. Order by salary ən çox maaş alan desk. Amma bunu limitləyirik 5 sətirlə. 5 sətir. Limit 5 sadəcə nəticəni limitli, ekranın çıxan datanı limitli. Görək, ümumiyyətlə bu limit burada işləyəcəkmi? Burada işləmir. Niyə? Düşər. Qoymadım. Amma burada nəsə səhv var. Select first name, last name, order by salary desk. Burada nəyəsə qalmışıq. Okay, çox güman ki, limit burada işləmir, amma MySQL-də işləyir. Nasıl bərabər qoyulur? Əslində yox. Limit 5, yəni 5 sətir çıxarsın. Okay, limitin bir növü də nədir? Fetch. Bax, fetch əməliyyatı nəticəni ekrana çıxarma əməliyyatı. Deyirəm ki, fetch first 5, ilk 5, ekrana çıxar, ilk 5 sətri yalnız. Bu işləyəcəyimi görə. Okay, görürsün, bu işlədi. Demək ki, nədir?
tapşırığı ya limitlə yazmalıyıq, ya da fetch first five rows only. Bu belə deyək də, sadəcə şeylə bağlı olan komandadır. İşlədiyiniz proqramla bağlı olan komanda. Sadəcə nəticənin ekran neçə göstərəcəyini limitləyir. Ee, Siz buradan maksimum row preferens var. Ya. Buradan seçip 5 seçip de sonra işlədə bilərsiniz. Sonra sizə elə ki 5 dənə nəticə qaytarmış olacaq. 5. Ee, Top 5 ümumiyyətlə top 5 anlayışı Oracle-da yoxdur. Oracle Ronan anlayışı var. Ronan anlayışı var. Hansı şeyi keçmişdik, biz Windows functionlarını keçmişdik. Amma top anlayışı şeydə var. E, Digər SQL dillərində var. Sırf Oracle-da top sözü yoxdur. Top yalnız Ronan. Və yaxud buraya elə Ronan yazaq da. Ronan yadıma düşmüşkən. Buraya yazaq Ronan bərabər 5 yazsaq. Məncə elə də işləyəcək. Ronan bərabər 5. Ronanı şeydə keçmişdik də biz düzdür Analytics. Ama yox, burada niyə? Hə, Ronanı şeydə verməliyəm. Mən sonra verdi verməli. Amma yox, məsələ nədir? Ronanı burada yox. Sorry. Bunu Subquery almalıyam. Subquery'nin çölündə verməliyim. Select, ulduz. Bunu götür Subquery kimi. Bunu götür Subquery kimi. Və mənə yaz. Ver Ronan bərabərdir 5. Burada from yazmadım. Baxın, top anlayışı Oracle-da yoxdur, amma ümumi SQL-də var. Burada niyə vermir? Bunu kiçikdir bərabərlik yazsın. Okey, indi verir. Yəni, demək nədir? Subquery içərisində nömrələyirik sətirlərimizi. Subquery çölündə də sətirlərimizi 5-dən kiçik bərabər götürürük. Bizə 5. Bizim Oracle-dakı top yanaşmamız bu şəkildə həll olunur. Və yaxud first row, fetch first, ilk 5 istəyirsə rows only, o şəkildə verməli. Amma MS SQL-də top işləyə bilər və yaxud MySQL-də top əməliyyatda işləyə bilər. Dediyim ki, növləri çoxdur, yolları çoxdur, limitlə də yazmaq olur. Məsələn, mən limiti yazdım, burada işləmədi. Amma limiti məncə Oracle SQL proqramı yazımında işləyir. Və yaxud buradan maksimum row preferens seçib ekranınızın şeyini limitləyə bilərsiniz. Demək, burada nə etdik? Şirkət ilk 5 ən yüksək maaş alan işçini müəyyənləşdirdi. Gəlin də 3-ə baxaq. Bunu sildirəm. 3-də nə deyir? Şöbə üzrə maaş statistikası istəyir bizdən. Şöbə üzrə maaş statistikası. Burada metastasi göstərici yer almalı. HR hər şöbə üzrə orta maaş, ən yüksək və ən aşağı maaş məlumatlarını toplamaq istəyir. Sütunlarımız nədir? Select, department ID. Yəni, department əslində şöbədir deyək buna. Vergül, average salary. Bu asan tapşırığa oxşuyur. Vergül, minimum salary. Minimum salary. Sadəcə statistik məlumatları ekrana çıxardırsınız. Maksimum salary. Vergül, deməli, average, minimum, maksimum. Vergülü silirik. From HR.employees. Group by. Department ID. Department ID. Okay, gerçi bu şəkildə düzdür. Bunu indi sonradan round və yaxud floor eləyə bilərsiniz. Daha səliqəli görünüş üçün. Amma ümumi tapşırığın həlli budur. Okey. 4-ə baxaq. Departamentsiz işçilər. Şirkət departamenti olmayan işçiləri aşağı etmək istəyir. Ad, soyad. Bir dənə yazılara. Bu da əslində sadədir. Departament işçiləri necə müəyyən edə bilərik?
Bu da sadədir. Departament işçiləri necə müəyyən edə bilərik? Yenə select ad soyad, select first name, virgül, last name, virgül, department ID. From HR.employees. Departamentsiz işçilər təbii ki, departamenti null olanlar olacaq. Demək, burada bir nəfər var idi. Demək ki, nədir? Şərtimiz nədən ibarət olacaq? Where department ID is null. Bir nəfər departament işçisi, yəni departament ID-si nulldur. Regionlar üzrə işçilər HR Avropa regionunda çalışan bütün işçilərin siyahısını istəyir. Burada join tələb olunur. Join tələb olunur. Gəlin bir dənə modelə baxaq. Intro. Intro faylında bizim HR şemanın data modeli var idi. Burada. Deyir ki, HR bizdən nə istəyir? Avropa regionunda çalışan bütün işçiləri istəyir. Demək ki, nədir? Biz region cədvəlinə gəlib çatmalıyıq və oradan şərt verməliyik. Region cədvəlində baxaq ümumiyyətlə nə datalar var. Select, ulduz, from, HR.regions. Baxın, region ID var, bir də region name var. 4 dənə regiondur. Demək ki, nədir? Avropa regionu burada filtrlənməlidir. Amma Avropa regionu buradan elə belə yox, HR.employees ilə filtrləməliyik. Yəni, bu data modeli related sütunlardan istifadə edərək employees-in gəlir çıxmalıyam regiona, ondan sonra filtrləməmə etməliyim, düzdürmü? Məntiq olur. Onda sorğumu yazıram. Sorğuda məndən nə istəyir? Select add first name, virgül, last name, region adı, region name, yəqin üstün adı verəydi orada. From HR.employees. Join. Baxın, join edərkən nəyə fikir verirəm, yoldaşlar? Data modeldə baxıram. Birinci employees-dən regionu izləyə bilərəm. Baxıram ki, burada vasitəçi cədvəl kimi department, location və country cədvəllərini istifadə etməliyəm. Yəni, bu arzularını birləşdirəcəm. Department employee isə location department, country location-a, axırda regionda country birləşdirməliyəm. Evet, join yazıram nəyə? Burada HR.employee isə nə adı verəm? Y adı verəm. Ona görə burada əvvəldən yazıram Y.first name, Y.last name, regiona nə verək? R. verək. Join edirəm nəyi? Birinci departmenti. Department. Buna verirəm D adı. 10 department ID bərabərdir D.department ID. Bunu birləşdirdim. İkinci cədvəlim mənim nə idi? Location cədvəli. Locations. Buna verirəm L. 10 şərtini nəyə birləşdirdim? D.location ID bərabərdir L.location ID. Redək sütunların bunlardır. Daha sonra iki cədvəl adı nə idi? Countries cədvəli. Bunun adını verirəm C. 10 klauzunu yazıram nə? Bunu da elə birləşdirəcəm. Deyirəm ki, L.country ID bərabərdir C.country ID. Sonuncu joinim nədir? Regions. Buna da verirəm R. 10 klauzunu yazıram. Country birləşdirdim, düzdürmü? C.region ID bərabərdir R.region ID. Göz arada isə vasitəli cədvələ istifadə elədim və əsas məsələ nə edirəm? Where clause-unu deyirəm ki, R.region name bərabərdir
Euro. Burada nə elədim? Avropada çalışan işçilərin siyahısını satdım. Düz indi burada burada region adı yazmışam deyə sınıfda, amma əslində hamısı Avropa olacaq deyə təkrar alan data var, yəni o üstünü verməyə də bilərik nəticədə. Okey, bu regionlar özü işçilər idi. Bax, belə bir tapşırıqla verilə bilər. E, Çoxlu join var, amma onların sütunlarını istifadə eləmişsiniz. Sadəcə vasitəsiz cədvəl kimi. Ən axırı, həmişə bu tipli tapşırıqlarda birisi necə verilir? Sizdən çoxlu join etmək tələb olunur, amma verəcəyiniz şərt var. Yəni, axtarılan şey həmişə ən sonuncu cədvəldə olur. Ki, maksimum sizi yorsunlar, yəni çaşqınlıq yaratsınlar da, yəni. Bilirsiz niyə? Çünki bu arzuluğa da baxmaq, hər də data modelə baxmalısınız ki, mən bu cədvəlləri hansı arzularla birləşdirdim. Ona görə həmişə sualı, şərti, sualı həmişə ən axırıncı birləşdirilən cədvəldən qoyulur. Okey, bu 5 idi. Demək, 6-ya gəl bax. Maaş aralığında olan işçilər şirkət 5 min 10 min arası maaş alan əməkdaşları inkişaf proqramını seçmək istəyir. Bunu Bunu niyə yazmışam bilmirəm. Çox asan sual əslində. Sadəcə select first name, last name, salary, where, between 5000 10. Bunu yazmıyorum. Buna yazma ehtiyac yoxdur. İdarəçilər siyahısı. HR idarəçisi olan bütün əməkdaşların siyahısını hazırlamaq istəyir. İdarəçilərin ad, soyad və ID-sini çıxardır. İdarəçi nə olur? İdarəçi, yəni menecer olsun. Bu neçədir? 7-ci sual. Okay. Bu bilgisi əslində nəyə əsaslanır, yoldaşlar? HR idarəçi olan bütün əməkdaşların siyasətini sağlamaq istəyir. Baxın, select rules from HR.employees. Biz demişdik ki, bu cədvəldə iyerarxiya var. Hər bir işçinin ID-si var, nömrəsi var. Bir də hər bir işçinin qabağında menecer ID-si var. Menecer ID-si var. Biz iyerarxiya demişdik ki, burada asıllıq var. Elə ki, bir işçi həm də rəhbər ola bilər, amma bütün işçilər rəhbər ola bilməz. 107 dənə işçimiz varsa, 107-dən qat-qat az sayda rəhbərimiz. Amma menecer ID sütunu var. Bu rəhbərin ID-sidir, nömrəsidir. Biz normalda gedib nə edirik? Self join eləyəndə gedirdik menecer ID-ni gedib axtarırdıq employee ID, düzdürmü? Onu biz niyə axtarırdıq? Ona görə axtarırdıq ki, biz müəyyən eləmək istəyirdik ki, burada yer alan nömrələr var, burada yer alan nömrələr. Bu 107 dənə unikal nömrə var. Menecer ID-də yer alan nömrələr ə, ancaq menecer olanların nömrələri. Yəni siz burada 107 dənə nömrə görə bilmərsiniz. 107-dən az görəcəksiniz. Çünki təkrarlanan nömrə olacaq. Çünki bir rəhbərə tabeli 5, 6 və ya daha çox əməkdaş ola bilər. Yəni burada siz 107 dənə rəqəm görsəniz də, bu 107 distinct rəqəm olmayacaq. Yəni 107 belə deyək, fərqli rəqəm olmayacaq. Görürsüz, çoxsu 121-lər, 122-lər falan filan. Burada sayı, ID sayı şeydən azdır. Employee ID-dən azdır. Demək, biz bu cədvəli necə müəyyənləşdirə bilərik ki, ancaq rəhbər işçiləri saxlasın ekranda? Sizi necə müəyyənləşdirə bilərik? Baxın, mən employee ID-yə bir şərt verməliyəm. Təbii ki, employee ID ilə şərtləndirməliyəm. Necə şərt verə bilərəm ki, ancaq rəhbər olanlar saxlasın? Biz də adamın rəhbər olmadığını şeydən bilə bilərik. Onun nömrəsi, məsələn, mənim nömrəm 101-dir. Mənim əgər nömrəm 101-im menecer adı üstündə varsa, deməli mən rəhbərəm, yoxsa mən rəhbər deyiləm. Demək, mən ümumi sorğu versəm. İndi bu sütunları yazım buradan. Ad, soyad. Ad, first, first name, vergül, last name. Bir də employee ID, işçi nömrəsi. From. Bu datanı çıxardıram. Bir şərt verməliyəm mən. Rəhbərləri müəyyən eləmək üçün. Rəhbərləri ümumiyyətlə necə müəyyən edəcəm? Employee ID-lə, düzdürmü? Nömrələri ilə müəyyən edəcəm. Yazıram ki, employee ID. Subquery yazmalıyam burada. Subquery içərisində nəyi tapmalıyam? Menecer ID-ləri.
Demək ki, nədir? Mən demək istəyirəm ki, mənim employee ID-lərim içərisində elə ID-lar olsun ki, yəni elə ID-lər olsun ki, o ID-lər menecer ID-lər olsun. Demək ki, nədir? Include subquery select manager ID from HR.employees. Baxın, manager ID-ni götürdüm HR.employees-dən. Düzdürmü? Hamısını götürdüm. Bir siyah yaratdım, list yaratdım. Və deyirəm ki, in olsun bunlar. 5 dənə ID varsa menecerdə, yəni belə deyək, distinct 5 dənə varsa, həmin 5 dənə götürsün, employee-də filtrləsin. Həmin o 5 dənəni çıxartsınlar. Niyə? Çünki həmin o 5 dənə rəhbərdir. Niyə rəhbərdir? Çünki həmin o 5 nəfər menecer ID üstündə var, rəqəmləri var. Tamam, bunu işlədək. Görürsüz, ancaq rəhbərləri çıxart. Ancaq rəhbərləri neçə nəfər? 18 nəfər. 107 nəfərin 18 nəfəri rəhbərdir. 107 ID-nin 18 ID-si menecer ID üstündə var. Sadəcə təkrarlanan. Niyə? Çünki bir rəhbərin tabiriyində 5 nəfər varsa, 5 nəfərin qabağında təkrarlanır. Bunu saxlayan etdik, gördünüz. Bir qrupda yaratdıq. Rəhbərlərin qruplasını. Rəhbərlərin qruplasını necə yaratdıq? Rəhbərlərə ayrılma. Sütunda onun ID-si varsa, bu adam rəhbərdir. Onu götürüb ümumi hissələrin içində axtardım. Baxın, yazdım employee ID in. Ümumi hissələrin içində axtardım həmin ID-ləri, həmin nömrələri. Dedim ki, o nömrələr mənimsə. O nömrələr də bunlardır. Yəni bunlar menecer vəzifəsində olan, idarəçi olan əməkdaşlardır. Görürsünüz, yoldaşlar, skriptimiz 3 sətirdən ibarətdir. Məsələmiz də biraz şey oldu, belə fikirləşməli məsələlərdir. Selimi tapşırıqda belə düşür. Görürsünüz, sxema asandır, cədvəllər özü bəsitdir, amma belə suallar biraz şey tələb edir də, yəni brainstorm tələb edir, biraz fikirləşmə tələb edir. Okey, boş şöbələri, boş söhbətlər oxudum. Boş şöbələr, boş şöbələr. HR içində heç bir işçi olmayan şöbələri müəyyənləşdirmək istəyir. HR içində heç bir işçi olmayan şöbələri müəyyənləşdirmək istəyir. Bunu da bir neçə yolla yazmaq var əslində. Və job ID iznunla yaza bilərik. Job ID bizdə əslində hamısı dolu olmalıdır. Select plus on HR.employees. Yox, şöbələr, baxın burada şöbələr deyir. Demək ki, nədir biz? Şöbələr siyahısını çıxartmalıyıq, yoldaşlar. Şöbələr siyahısını çıxartmalıyıq. Department cədvəlindən çıxartmalıyıq. Niyə? Çünki departamentlərə, şöbələrə aid olan məlumatlar oradadır. Baxın, burada görürsünüz, departamentlər var. ID-ləri var, adları var. Manager ID-ləri var, rəhbərlərin nömrələri var. Bir də location ID-ləri var. Burada 27 dənə distinct şey var. Şöbə var. Bizə lazımdır ki, bu şöbələrin içərisində əməkdaşı işçisi olmayanları çıxardaq. Baxın, bir dənə var işçilər cədvəlimiz. Bir dənə var işçilər cədvəlimiz. Bir də var departamentlər cədvəlimiz. Biz normalda məntiq bizə nə deyib? Join eləmək deyil, düzdürmü? Amma join eləyəndə biz nəyə tapırıq? Departament və işçi cədvəlini bir-birinə bərabər edirik. Bu əməliyyatı biz deyirik anti-join. Join-in əksini eləməliyik. Yəni related-da biz nə edirik? Bərabəri şərtinə birləşdiririk. Burada bərabərsizlik yaratmalıyıq. Amma elə bir join yoxdur deyənə, anti-join deyənə join yoxdur. Amma məntiq olaraq anti-join eləməliyik burada. Yəni, bax, deyək ki, heç bir işçisi olmayan. İşçisi olan desəydi, misal üçün, işçisi olanlar desəydi, biz sadəcə join edəcəkdik. HR.department join HR.employees. Düzdürmü? Demək, orada işçi varsa, departament, onları ekrana çıxaracaq. 10. Buna D verək. Buna Y verək. Deyəcəm ki, D.department ID. Niyə relate bunların bunlar? Bərabərdir Y.department ID. Bu nəyin məntiqidir? Bu onun məntiqidir ki, işçisi olanlar. Bu adamın işçisi varsa, onun adını ekrana getirir. 106 nəfər.
106 nəfər gətirir. Niyə? Çünki birinin yazılı orada departamenti yox idi, yəni o tap gətirir. E, amma burada məntiq nədir? Bu 106 nəfəri şeyə uyğun tapıb, əməkdar sayına uyğun tapıb. Amma orada elə departamenti var ki, onların heç bir işçisi yoxdur. Onu necə tapacağıq? Onu necə tapacağıq? Burada siz necə taparıq onu? Baxın, inner join nə deyir? Inner join deyir ki, bizə ancaq match olanları, matchingləri qaytarır. Left join bizə nə edirdi? Match üstəgəl unmatch. Bizə indi ekrana yalnız unmatch-i çıxartmaq lazımdır. Baxın, inner join ancaq bərabər olanları, tutuşanları çıxardır. Left-lə right nə edirdi? Match üstəgəl unmatch. Unmatch-i elə bir şey null-la gətirir, düzdürmü? Bizə indi sizə nələr lazımdır? Həmin unmatch-lər lazımdır. Left join yazıb nə etməli? Null şərti verməli, düzdürmü? Avtomatik olaraq. Left join gətiririk və null şərti verəndə bizə avtomatik ancaq unmatch hissəsini verir, tutuşmayan hissələrini verir. Gəlin indi bunu leftə çevirin. Left join. 2 verin burada. 106 datamız 122 data oldu. Niyə? Çünki bura əlavə olaraq unmatchlər də gəldi. Onu hardan bilirik unmatchlər hardan gəldi? Deyib bu boşluqlardan, bu nullardan. Baxın, bu qədər null gəldi. Və bura nə filtri versəm mən unmatchləri çalmış olaraq? Nələr boş gəlib? Employee hissəsi boş gəldi, düzdürmü? O hissədən boş gəldi. Demək ki, bu employee-dən gələn hər hansı bir hissə, employee-dən gələn hissə dediyimizdə employee-dən gələn sütun. Employee-dən gələn hər hansı bir sütuna iznol versən, o cədvəl mənə şey qaytarır, unmatch olan sənə qaytaracaq. Y nöqtə, bax nə yazam? Employee yazım. Fərqi yoxdur, hansı sütunu yazsaz ki, o sütun nuldur. O sütun nuldur. O ancaq sizə unmatch olanlar gətirəcək. Baxın, 16 dənə departament. Bizə nə lazım idi? İçərisində heç bir işçi olmayan şöbələri müəyyənləşdirmək, düzdürmü? Biz onu necə müəyyənləşdirdik? Joinimizə elədik left joinə görə. Left join bizə verdi match üstəgəl unmatch olanları. Match odur ki, işçisi olan departamentlər üstəgəl işçisi olmayanları da null şəklində gətirir. Employees-dən işçisi olmayan departament employees-ın üstünlərini boş gətirir. Çünki elə bir işçi yoxdur orada. Və şərtdə mütləq şəkildə employees-dən gələn sütunların hər hansı birini iznul versəniz, sizin ekranda şey çıxacaq. Heç bir işçisi olmayan departamentlərin siyahısı çıxacaq bu şəkildə. Görürsünüz, bunlara heç fikir verin. Bunlara ümumiyyətlə adı çəkilməyib şeydir. Employee cədvəlində belə bir departamentlər yoxdur. Nə də departament aidləri yoxdur. Okay, bu oldu 8-ci sual. Gəlin 9-a baxaq. Sizcə suallar çətinliyi asandır. Çətin deyil. Amma asan deyil. Maliyyə departamenti şirkətdə ödənilən ümumi maaşı hesablamaq istəyir. Deməli, Maliyyə departamenti şirkətdə ödənilən ümumi maaşı hesablamaq istəyir. Finance. Ee, amma düzdür, prosta sual özüm yadımdansın. Department neyimin içində finans var idi mi? Onu bilmirəm. Gəlin baxaq bir mənə, select. Ee, Ulduz, From, HR, nöqtə, Department. Department. Burada maliyyə var idi mi? Finans, düz. Burada siz şərt səhvi onlar üçün ödənilir olmalı. Yəni burada siz biz maliyyə üçün şey hesablamalıyıq. Sum salary etməliyik də, ki, qrup pay etməliyik sırf şey üçün. Gəlin bunu hesablayaq. Deyirəm ki, select sum salary from HR.employees. Düzdürmü? Sən maaşı hesablayır.
Amma join etməliyəm nə ilə? Join etməliyəm departamentin, düzdürmü? Buna E verirəm. Join HR nöqtə department HR nöqtə department on E nöqtə department ID bərabərdir D nöqtə buna D yazalım. Buna D yazalım. D nöqtə department ID. Department ID. Okay. Where clause-unda artıq D-dən olan sütunları yaza bilərəm, düzdürmü? Department, where department name bərabərdir finance. Ə, əslində əslində hər fərqi yoxdur, çünki əslində department name. Onu şeydə select-də verməyəndə error çıxardır. Amma şeydə verməsə çıxardır. Bax, bu şəkildə tapdıq ki, 51.608 sırf finans üçün ödənilən əmək haqqı büdcəsidir. Sadəcə şərtdə mən səhv bilmirəm, səhv yazmışam yoxsa yox. Maliyyə departamenti işi şərtdə ödənilən ümumi maaşı salmaq deyəndə sırf bu maliyyə departamentinə görə ödənilən ümumi maaş. Yəni çünki öz departament olmasa zaten sum salary from employees olar. Bu şəkildə. Qoyun bunun adını dəyişim. Maliyyə departamenti işi şərtdə ödənilən bunu necə dəyişim? Maliyyə departamenti Şirkətdə onlara ödənilən ümumi maaşı hesablamaq istəyir. onlar üçün. Məhz onlar üçün yazım. Yalnız onlar üçün. Yalnız onlar üçün ödənilən ümumi maaşı hesablamaq istəyir. Okay. Bunu dəyişdik. Gəlin ona baxaq. Yüksək promosyon potensialı. Promosyon bizim ilə bilmirəm nə idi. Ona görə promosyon yazmışam. Promotion Konuşmayayım. promotion çox mənalı şeydir sözündə. Yəni onun bizim dildə konkret tərcüməsi bilmədim. Türk dilində promosyon bildiyimiz promosyon. Deyir ki, HR hazırda vəzifəsinə görə minimal maaşdan 20%-dən az fərqlə maaş alan işçiləri müəyyən edib yüksəliş imkanlarını araşdırmaq. Baxın, ancaq araşdırmaq istəyir, artırmaq istəmir. Məsələ nədir burada? Deyir ki, HR vəzifəsinə görə minimal maaşdan 20%-dən az fərqlə olan az fərqlə maaş alan işçiləri müəyyən edib yüksəliş imkanlarını araşdırmaq istəyir. Aferin. Aferin. Burada minimal maaş bilirsiniz nədir? Bizdə job cədvəli var. Select ulduz from HR.jobs. Burada hər bir professiyanın minimum maaşı var, bir də maksimum maaşı var. Aralığı var. Aralığı var. Bizə bilirsiniz nə deyir? Biz burada bir join əməliyyat eləməliyik. Gedib elə bir ki, job ID-ni tapmalıyıq burada minimum maaşını. Minimum maaşı götürməliyik ümumiyyətlə. Bax, ümumiyyətlə dediyim kimi, bütün tapşırıqlarda siz axırda nə isə hesablayacaqsınız, axırda nəsə filtr verəcəksiniz. Amma bundan da qabaq əlinizdə olan dataları şeylə bir yerə yığmalısınız. Məsələn, Power BI-də etdiyiniz related əməliyyatını elə ki, burada joinlərlə bir yerə yığmalısınız. O sütunlar sizə lazım olsa da, olmasa da joinləri edib cədvələ bir yerə gətirməlisiniz. Bizə deyir ki, bir əməkdaş söz çəkir burada. HR hazır vəzifəsinə görə işçiləri müəyyən etməsi. Demək ki, nədir? Siz burada ilk öncə ən başda job cədvəlindən employee cədvəlinə join eləməlisiniz. Yəni select ulduz from HR employee. Niyə sütunları əlinizin altına gətirin ki, sonra lazım olduğunda istifadə edə bilirsiniz. Employees E. Yəni baxa burada employees job cədvəli necə birləşir? Gözün birbaşa əlaqəsi var. Ona görə vasitəsiz cədvələ ehtiyac yoxdur. Job ID-yə görə birləşir. Job ID-yə görə birləşdiririk. Join. Join HR.jobs. İngilisini çevirək. HR.jobs. Buna verək nə? J. On E.job ID bərabərdir J.job ID. Düzmü? Bu şəkildə birləşdiririk.
Sütunlara ulduz yazmıyor. Yazaq burada ad. E nöqtə first name. Vergül. E nöqtə last name. Vergül. J nöqtə job title. Job title. Vergül. E nöqtə salary. Vergül. Minimum salary sütunu haradandır? J nöqtə minimum salary. Minimum salary. From'u salıb aşağı. Sütunlarımızı yazdık. From'u yazdık. Join'imizi elədik. Düzdürmü? İndi where clause-u nə yazmalıyıq? İki, minimal maaşdan 20%-dən az fərqlə maaş alan işçiləri müəyyən edin. Aha, bəli. Burası 1,2. Yaxud da ki, əksinə salırsaq 0,2 necə yazacaq? Baxın, bu versiz bunu işlədirəm. Bizə lazım olan ekrana tutan sütunlar. Deməli, ad, soyad, job title, salary, bir də həmin job title-a uyğun olan, job ID-a uyğun olan minimum maaşı ekrana çıxarırıq. Demək ki, nədir? Mən burada şərtini verirəm. Deyirəm ki, o sətirlər ekranda saxla ki, onların minimal maaşdan, minimum 20%-dən az fərqlə maaş alan. Əslində, hə, E nöqtə salary, düzdür. İşçi işləyir. Minimal maaşdan 20%-dən az fərqlə. Yəni minimal maaşdan minimal maaşı 20% artıranda ondan az olsun. Minimal maaşdan 20%-dən az fərq. O demək ki, minimal maaşı 20% artıranda belə ondan da az olsun. Demək ki, nədir? Minimal maaşı 20% artırmalıyıq, düzdürmü? Deyirik ki, maaş kiçik olsun nədən? Minimal maaşın 20% artırılmış hissəsində. Minimum salary vurulsun 1,2. Düz. Yəni, data varmı belə? Mesela bu datalar var. Yəni ki, bunu 20-ni 20% artırsam, yenə də bu ondan azdır. 24-dən ondan azdır. 15.000-i yenə 20% artırsam belə, bir onda 2-yə vursam belə, 17.000 yenə ondan azdır. Və bu da edir 20%-dən az fərq edir. Minimal maaşla 20%-dən az fərq edir. Bu birisi nə əsasdan? Yəni, tutaq ki, sən minimal maaşdan nə qədər fərqli maaş alırsın? Tutaq minimal maaş 400-sə, mən alıram 600-sə, mən nə deyirəm? Deyirəm ki, mən minimal maaşdan 200 manat çox artıq alıram. Və yaxud minimal maaşdan neçə faiz çox maaş alıram. O mənada. Əməkdaşların departamentdəki nisbəti HR hər şöbədə neçə nəfərin işlədiyini və ümumi işçi sayına görə faizini görmək istəyir. Şöbə üzrə biz nə tapmalıyıq? Faiz hesablamalıyıq. Faiz. Sunlarım nədir? Gözü department ID var, işçi sayı var, işçi faiz. Burada join yoxdur təbii ki. Bir dənə employees-dən istifadə edir. Select department ID vergül. İşçi sayını necə hesablaya bilərik? Count employee ID. Bəs şeyi necə hesablaya bilərik? Bunun adını verim nə? As işçi sayı vergül. Bəs şeyi necə hesablaya bilərik? Ümumi işçi sayına olan nisbəti. Yüzə vurmaya da bilərik. Nisbət, məsələn, ümumi işçi sayına olan nisbəti. Yəni, count employee-nin count ulduza nisbəti. Düzdürmü? Count employee ID bölünsün count ulduz. Deyəcəksiniz ki, bu eyni nəticə verəcək. Yox. Çünki siz qruplaşdırma edəcəksiniz. Departament ID-yə görə. Yəni, siz
Count'u department ID-yə görə hesablayacaqsınız. Amma nisbəti şeyə görə, ümumi nisbətə görə hesablayacaqsınız. Count ulduz, count employee ID bölünsün count ulduz as işçi faiz nisbəti. From HR nöqtə employees group by department ID. Düzdürmü? Çünki hər departamentə görə hesablayırıq biz. Group by department ID. Okey. Burada niye bir verdi? Employee ID. Yok, burada ne hissetmedi? Ee, burada biz eyni de böyle ama bu this software'ine select count mötərizədə select count ulduz from HR.employees. Bunu bir daha salma aşağı səhv gəlir görürsənіз. Department ID, count employee ID as işçi sayı. Birinci count employee ID bölünsün select count ulduz from HR.employees. Düzdürmü? As işçi sayı. Yani bu da artıq çıxmalıdır. Görürsünüz bax. Bu şəkildə. Rəqəmlər eybəcər ola bilər. Amma bunu düzəltmək olur. Burada mesela 42%'dir. Burada 0,9%'dir. Burada 0,1%'dir. Bu şekilde. İşçi sayının departament sayına nispeti. Deməli, nə etdik? Count employee ID işçi sayı, ümumi işçi sayını hesabladır. Nəyə görə? Department ID-yə görə hesablamışıq bunu. Yəni, 50-ci department ID-də 45 dənə işçi var. Ee, bu ümumi 42%-ni təşkil edir. Yəni, 107 vur. 0,42 45 başlayıb. Adam hesablayır. Baxın bu şəkildə. Şirkətdə çalışdığı illər üzrə qruplaşdırma. Şirkət əməkdaşları iş stajına görə qruplaşdırmaq istəyir. 0-5 il, 6-10 il, 11 plus il. Bəli, case-mənlə. Burada qrup və kateqoriya istəyirsə bizdə mütləq şəkildə case-mənlə istifadə olmalıdır. Deməli, select yazaq, select. Bu neçənci sualdır? 12-ci sual. İli necə tapacağıq? Stajı necə tapacağıq yoldaşlar? Stajın müxtəlif yollarını tapa bilərik. Amma burada nə soruşur bizdən? Həm ay base-də tapa bilərik, həm də gün base-də tapa bilərik. Gəlin bunu nəyə görə hesablayaq? Sys date olan gün sayına görə hesablayaq. Select deyirəm case when əgər baxın mən iki variant yazmışam. Onlardan daha qısası yəqin ki budur. Case when əgər sys date çıxılsın higher date və bölünsün 365. Bitmeyin
0-5 arasındadırsa 0-5 zen adını koy 0-5 il. Sonra burada yazacağım ben. 465'e bölü 5 çıxacaqsa, günü tapmadım. Gün fərqini hesablayırıq. Sonra gün fərqini, yaranan gün fərqini 365-ə bölüb ili çıxardırıq burada. İstəyirdim hər 4 çıxanı üçün fərqini. E, bəli. Tarixdən çıxanda bizə gün fərqini verir. Baxın, burada bir dənə select yazdım. Select, sys date, çıxılsın, hire date, from HR.employees. Bu bizə gün fərqini verir, düzdürmü? Günlərin fərqini hesablayır. Deyirəm ki, əgər bu günlərin fərqi bölünsün 365. Bölünsün 365. İli hesablayır, neçə il eləyir bu gün fərqi. Görürəm ki, biri 22 il nə qədər, 20 il nə qədər. Bu ilə il 0-5 arasındadırsa, bunu atsın 0-5-in içərisində. Nə bilim 6-10 arasındadırsa, atsın onu 6-10 içərisində. 11-dən böyükdürsə, atsın onu 11 içərisində tutsun. Bu şəkildə kateqoriyalaşdı gedir. Yəni burada casemenləri arada yazmaq ehtiyac yoxdur. Amma səndə də bu şəkildə yazılır gedir. Okey, bu oldu 12. Bizdə neçədən sual olmalı? 20-dən olmalıydı. Okey. Gəlin sizi 5 dəqiqə fasilə eləyək. 5 dəqiqə fasilə eləyək. Fasilədən sonra nəyə baxaq? 13-dən başlayarıq. Cavablandırma. Bundan sonrakılar daha asan olmalıdır, səhv eləmirəmsə. Onu birlikdə baxarıq. 12 dənəsinə baxdıq. Mən mikrofonu söndürürəm, amma yayım.
Okey, gəlin siz davam edək. Deməli, harada qalmışdıq? 12-ni etədik, 13-də qaldıq, düzdürmü? 13-də nə deyir? Deyir, maaşı 2 dəfə artanlar HR rəhbərliyi şirkətdə hazırki vəzifəsinin minimum maaşından 2 qatının artıq maaş alan işçiləri araşdırmaq istəyir. Bayaqları biz nə yazmışdıq? 20% fərqlə maaş alanlar tapmışdıq, düzdürmü? İndi 2 qatını yazacağıq. Select yazırıq. Yəni burada bir jobs sütunu ilə join olmalıdır bizdə. Select ulduz from HR.employees buna belə join edək nə ilə buna? HR.jobs cədvəli ilə buna belə J. 10 şərt verirəm. E.job ID bərabərdir J.job ID. Yenə aranlayayım. Baxın, əlimizin altında bütün sütunlarımız gəldi, yığıldı. İndi bu sütunlardan necə istifadə edəcəyik? Mən deyirəm ki, elə bir datları mənə ver. Sütun adlarını qeyd edirəm. E.first name, E.first name, vergül, E.last name, E.last name, vergül, E.salary, vergül, J.minimum salary. Minimum salary, düz. İndi where clause-una gəlirəm. Where clause-a deyirəm ki, E.salary minimum maaşı 2 qatından artıq maaş alan böyükdür. J.minimum salary vurulsun 2 qata. Vurulsun 2 qata. O şəkildə görsün. Maaşı 9000-dir, minimum maaşı 4200-dür. Yəni onun 2 qat maaşından çox alır. Minimum maaşı salarisi 10.000-dir. Həmin adam üçün, həmin vəzifə üçün minimum maaş 4500-dür. 2 qatı 9000, 9000-dən daha çox maaş alır. Bu şəkildə siyahını çıxartdıq. Departamentlər üzrə ən yüksək maaşlı işçi. Bu yəqin ki, sizin üçün asan olacaq. Baxın, ən sözü var burada. Şimdi baktım. Bəli. Sütunları yazırım. Select, department, ID, vergül, işçi adı. İşçi adı first name yazılır. First name, vergül, salary. Salary from HR.employees. Hansı adamları filtreləyib çıxartmalıyıq? HR.employees. Hansı adamları filtreləyib çıxartmalıyıq? Ən yüksək maaş alan. Demək ki, nədir? Where clause. Where maaşı. Where salary. Bərabər olsun nəyə? Ən yüksək maaş alan. Ən yüksək maaş alan adamı select-lə çıxartmalıyıq. Select. Maximum salary. Salary. From HR.employees. Ən yüksək maaş alan adamı select-lə tapıb çıxartdım ki, bu 24.000-dir əslində. Mən də deyirəm ki, maaşı 24.000-ə bərabər olsun. Daha sonra, yəni harada ən görsünüz, bilin ki, bu saf yeridir. Baktım güzeliydi. Okey. Onda nə? Group by. Group by. Department. Aydı. Neyse yazdıq. Hər departament üzrə ən yüksək maaş alanlar. Onda qrup payı bunun içində deməliyim. Mən çək yazdım. Qrup payı hesab verin içərisindədir. Qruplar üzrə mən minimum maaşları, maksimum maaşları hesablayıram. Sən hesab edirəm, more demək nədir? Bərabər yox. In. Düz.
Baxın seçin. Niye beraber yok? Çünkü orada yazmışız ki list qaytarırsa. Listi de biz beraberlə yox, inlə yazmalı. Demək, bu neçə oldu? 14. Gəlin 15-ə baxaq. Şirkətdəki bütün idarəçilər və öz idarə etdikləri işçilər. HR bütün idarəçiləri və onların idarə etdiyi işçilərin adlarını siyah şəklində görmək istəyir. Bu bildiyiniz set join nümunəsi var idi. Hiyerarxiyanı qururuq biz. Elə bir müdirlərin qabağına onların işçilərin adlarını gətirmək lazımdır. Demək, select ulduz from HR.employees HR.employees. Bir dəfə buna nə kimi baxırıq? Şey kimi. Emp kimi, yəni işçi kimi, düzdürmü? Join eləyirik cədvəlin özü ilə. HR.employees. Bir dəfə də buna nə kimi baxırıq? Manager. Manager yazaq. Düz. On clause. Emp.employee. Daha doğrusu emp.manager ID. Manager ID. Bərabərdir. Manager ID-nin employee'si. Manager. Belə bir join eləmişik yadınızda. İndi buradan ekrana nə gətirməli? Menecerin adını və işçinin adını gətirməli. Emp.manager emp.first name bu işçinin adı. Bir de burada yazarım manager.first name. Baxın bu müdürlərdir. Müdür və bu işçilərdir. Hər müdürün qabağına onun işçilərinin adlarını getirdim bu şəkildə. Və yaxud əksini də eləyə bilərik bunu. First name qabağına onlara müdürlərini getirə bilərik. Şimdi burada first name oldu. Yox da bu, yəni bu birinci menecerlərin adıdır. O birisilərdə işçilərin adlarıdır. 16-ya gəlin baxaq. Şirkətli ödənişlərin regiona görə bölünməsi. Maliyyə komandası regionlara görə işçilərin ümumi maaş bölümlərini hesablamışdır. Okey, bayaq da yadınızda biz maliyyəyə görə qrup payı eləmişdik şeyə görə, department ailəyə görə. Eyni şeyi burada sadəcə şey eləyəcəyik. Region name-ə görə eləyəcəyik. Region name-də bayaqki məsələdə gəlib yadınızda vasitəsi cədvəldən istifadə edilmişdik. Employees, department, location, country, region. Onları bir join edirik. Əlimizdə sütunları alırıq. Sonra nə edirik? Sum seller edirik. Qrup payı region name-ə görə. Bayaqki məsələdə iki şey var idi. Biri department ID-yə görə şey eləmişdik, maaşları cəmləmişdik. O ayrı case idi. Bir də regiona görə ayrıca bir dənə filtr vermişdik. İndi nə edirik? Join-i eləyib regiona şey eləmək lazımdır, filtr vermək lazımdır və sum cell-ləri hesablamaq lazım. İndi bunun cavabını yazmıram, aydın da budur. Bayaqçıların təkrarıdır. Bu neçədir? 17. Boş mövqələrin tapılması. HR vakant vəzifələri tapmaq istəyir. Yəni işə götürülməmiş jobları. Job title çıxarılsın, hansı ki heç bir işçi bu vəzifədə deyil. Baxın, bayaqki nümunəmizdə biz boş departamentləri tapmışdıq. İndi isə boş ştatları tapmadıq. Hansı ki bu vəzifədə adam yoxdur ümumiyyətlə bizdə. Onu necə tapmışdıq? Burada da anti-join var. Anti-join var. Yəni biz job ID-ləri müəyyənləşdirmək üçün match-dən istifadə edirik, düzdürmü? İndi biz elə bir şey, job title unmatch olanlarını ekrana gətirməliyik. Demək, select yazıram. Select. Ulduz from HR.employees. Join. Jobs cədvəlində HR.jobs. Buna verirəm E. Buna verirəm J. Nəyə görə join edirəm? Y.job ID. Düz. Bərabərdir J.job ID. Amma klassik join bizə həmişə şey verir. Match olanlar. Mənə
Yalnız unmatch olanlar lazımdır, tutuşmayanlar. Amma left join bizə verir nəyi? Match üstə gəl unmatch. Left join bizə verir. E, Unmatch olan nə deməkdir? Unmatch olan şeydən gələnlər null olsun deməkdir. Amma null yoxdur deyəsən. Demək ki, nədir? Bunda bizim boş kadr şeyimiz yoxdur. Bir dənə qıraqda bənə job segmentlər. Select HR the jobs. Bunun içində var idi axı, professional. Bunların hamısı var mı? Belə şey deyil. Peer rep. Nədir peer rep yox idi? Yox, var idi, düzdür. Demək ki, nədir? Əslində bütün ştatlarımız dolu. Orada da distinct. Baxın, burada 19 dənə jobs var, düzdürmü? Əgər bizdə select distinct job ID 19 dənədirsə, deməli boş ştatımız yoxdur, düz. Department yox. Employees. Employee cədvəlində job ID sütununda 19 dənə çıxsa, deməli boş ştatımız yoxdur. Bütün ştatlar doludur. Yəni elə bir ştat yoxdur. Bu sadəcə suala cavab tapır da ki, şey yoxdur. Yəni boşuna ştat yoxdur, amma sorğunun özü doğrudur. Yəni, bu şəkildə yazırsınız yoldaşlar, deməli. Left join-dən yazdı. Sonra J-dən gələn hər hansı bir sütunu, J-dən gələn hər hansı bir sütunu deyirsiniz ki, is null. Yəni null varsa ekranı çıxar. Təbii ki, burada no data falan yazır. Burada niyə belə verir? Çünki where clause yazmadı. Burada no data falan çıxmalı. Çünki elə bir ştat yoxdur. Okey. Nə tez gəldi 13-dən 17-yə? Nəysə, buraxdı. Ha, okey. 18. İşçilərin elektron post standart yoxlaması. IT komandası bütün işçilərin elektron post adreslərinin ət işarəsi ilə bitib bitmədiyini yoxlamaq istəyir. Ad, soyad, e-mail çıxarılsın, sadəcə e-mail səhv olanları göstərsin. Okey, gəlin baxaq buna. Select first name, last name, last name, e-mail çıxarılsın, e-mail from HR.employees. Demək, deyir ki, bu sütunlar çıxarsın, amma sadəcə e-mail səhv olanlar göstərsin. E-mail səhv olanlar nə deməkdir? Bizim e-maillərimiz ət işarəsində bitməlidir. Səhv olanlar deməli bitməyənlərdir. Yəni where clause e-mail sütunu bitməyən, ət işarəsində bitməyən. Is not. Not like. O bitəni necə tapırdıq? Deyirdi ki, ət işarəsində bitsin. Like, faiz, ət işarəsi, düzdürmü? Amma indi inkar edirik. Not like. Yəni faizlə bitməsin. Not like. Is not showing. Ət işarəsini desin 2%-nə verir. Simvolları Oracle-da səhv eləmirəmsə fərqli veririk biz. How to use. Biz anything. Çünki SQL-də fərqlidir. Burada fərqlidir. Yox, app yox. Biz any simvol yazmayaq, biz işarəsi simvol yazaq.
Burada belə verməsini belə deyil. Yəni. Hər iki tərəfinə faiz qoyub. Gəl biz hər iki tərəfinə faiz qoyub. Amma yenə eləcə çıxacaq. Demek açıkçası söylüyorum. E, demək ki, səhv yoxdur əslində. Hə, yəqin ki, elədir. Amma burada nəyə göstərmək istəyirəm? Simvolu hərf kimi yazmırdıq. Məncə Oracle-da biraz fərqlənirdi. Okey də, hə, yəni belədir onsuz da. Hə, faiz axtarır içərisində. Bu nədir? Slash, okey. Hə, sadəcə yoxdur da, yəni elə bir səhv olan yoxdur. Sadəcə yoxlama edir də bu. Şey bir yazma vardı. Right günü E, bir. Yani haftadan birinci beraber oturdu. axı e-maillər bizə fərqlidir desin. Yana baxın. Bizdə e-maillərin ümumiyyətlə ət şərəsi yox idi. Yoxdur ət şərəsi. O ümumiyyətlə şey idi də, yəni tapşırığın əsli mənasını göstərir. Bizdə ət şərəsi yox. Okey. Eyni idarəçiyə aid bir neçə işçi, şirkət bir idarəçisi altında ən azı 3 işçisi olan idarəçiləri araşdırmaq istəyir, tapmaq istəyir. Yəni elə bir menecerlər ekranda biz çıxartmalıyıq ki, həmin menecerlər səlahiyyəti adı altında ən azı 3 dənə işçi olsun. Demək, burada select, yəni menecer və işçi söhbəti varsa, burada biz select join-dan istifadə etməliyik yenə. Select ulduz from HR.employees. Buna verirəm Y, employees bölümü. Join HR.employees M. On clause-ını birləşdirəm. Y.manager ID. Yəni ki, manager ID-nin axtar şeydir. Employee-dir. Employee. Yəni employees cədvəlindəki manager ID-lər əslində. Yəni, menecerlərin cədvəlindəki işçi nömrəsinə uyğun gəlir. Self join-un məntiqi budur. M.employee ID. Düz. Burada nə etməliyim? Menecerin ID-si. Yəni Y.manager ID. Y.manager ID. Və neçə nəfər işçisi var? Count E.employee ID. Yəni hər menecer ID-yə görə şey hesablamalıyım. Count eləməliyim employee ID-ni. Əslində burada join-a ehtiyac yoxdur. Məncə yox idi. Yox idi. Group by E.manager ID. Yəni, əslində bunda join-a ehtiyac yoxdur. Baxın, join-i söndürsəm, nə baş verəcək? Yeni hesablayacaq da, düzdür? Amma yox. Burada sayda fərq verdi. Niyə? Join-i yandırıram. 14. Niyə fərq verir? Bəs bunu söndürsəm, niyə 5 olur? Bu da mecburi 5. Sonra bu da Əslində, misal üçün, tapsaq biz 100 nömrəli menecer ID-də neçə nəfər işçisi var? Select, ulduz, pro, HR.employees, where manager ID bərabərdir 100 yazsam. 14-dən də bir sətr çalacaq. Məncə 5 dənə çıxmır. Yox, 14 dənə çıxmış. Və demək ki, seçiyona ehtiyac var. Amma burada şərti nə deyir? Deyir ki, ən azı 3 işçisi olan, yəni count employee ID-si, yəni having count E.employee ID-si ən az 3 dənə olsun. Bölüşdür bərabər 3. Düz.
Burada yəni ən azı 3 dənə olanları çatdıracaq. Burada niyə bunu söndürəndə şey olur? Fərq verir. Aşağı düşüyor, uzakta. Əslində düzgün. Sıralama fərqi. Bunu söndürə bilərik əslində. Join etməyə bir önəmi qalmır da yəni. Onsuz da menecer aydın məsələnin özündən mən işləmişəm. Gəlin 20 və son suala baxaq. Əmək haqqı indeksi şirkət əmək haqqları balansını görmək istəyir. İşçi maaşını şirkətin orta maaşı ilə müqayisə edir. Əmək haqqları balans o məlumat. İşçi maaşını şirkətin orta maaşı ilə müqayisə etmək istəyir. Okey, gəlin bunu yazalım. Bu aslında asan sual. Select first name, virgül, last name, virgül, salary, virgül. Orta maaşdan nə qədər fərqləndiyini göstərmək lazımdır. Yəni, əslində burada məsələ nədir? Orta maaşın az da ola bilər, çox da ola bilər. Biz fərqini də göstərə bilərik. Gəlin, Belki yani öyle de değil. average salary hesablayaq. Ama yox, burada bilmirəm, hesab bir istifadə eləyə yazılır ama. Orta maaşıyla müqayisə etmək istəyir. Salary, bir də verək select average. Salary from bunu sap veri şəklində versəm, görünür sıfır. From bütün sütunlar üçün eyni ortalama maaşı verməli, düzdürmü? Demək ki, nədir? Mən bu sap yerini şeydə istifadə edə bilərəm. Fərqdə istifadə edə bilərəm. Demək, nə qədər fərqləndiyini göstərməkdir. Salary çıxılsın. Salary çıxılsın. Ortalama maaş as fərq. Baxın, bu şəkildə hesabladım. Və bunu da mötərizə qabağına floor yazsam. Yuvarlaq göstərsin. Baxın, bu boyda fərq edir. İndi ortalama maaşım nə qədərdirsə, bu ondan 17.000 çoxdur. Ortalama maaşımın 17.000 çoxdur. İkincisi 10.000 çoxdur. Az olanlar da ki, mənfi şəkildə göstərilir. Bu qədər azdılar. Ortalama maaşdan 468 az, ortalama maaşdan 1668 az və s. şəkildə ekranda göstərilir. Baxın, mənfilərdə bu şəkildə yer alır. Okey, bu bizdə sonuncu sualdır, yoldaşlar. Dedim ki, bu case study tipində, baxın, bir mövzu verilir, tema verilir. Sizdən problem qoyulur və problemin həlli istənilir. Problemi həllini tapmaq üçün biz ESA şemasının cədvəllərindən istifadə edirik. Dediyim kimi, suallar çətin olmaya bilər, asan ola bilər, amma düşündürən suallar idi. Baxın, imtahanı bu tipdə olacaq suallar. Test tipində olan suallar okeydir. Orada nəsə sizdən soruşulacaq variantlar, bu hansı düzdür, hansı səhvdir. Aşağıdakı nəticələrin hansı düzdür, hansı səhvdir və yaxud verilmiş kodlardan hansı düzdür, hansı səhvdir. Bu başqa məsələ. Bu olacaq test. Tapşırıqlar mı bu tipdə olacaq? Yəni, qısa buradakı suallar olmayacaq. Yəni, bir sizə problem qoyacaq, həm problemi həll etməyə çalışacaq. Select sorğusu ilə. Belə yoldaşlar, bugünkü sessiyamız bu qədər. Bugün bizim dediyim kimi, faktiki və nəzəri sessiyamızın son sessiyası idi. Bundan sonra sessiya olmayacaq. İnşallah bir də görüşəcəyik sizlə imtahanda. 6 dekabrda, elə 15 noyabr olacaq imtahan.
Həmin həftənin 3-cü günü biz onlayn olaraq Zoom meetingi təşkil edəcəyik yenə də. Hər hansı bir suallarınız varsa, onlar, hansı mövzu üzrə, hansı və ya tapşırıq üzrə suallarınız varsa, onlar üzərində bir daha gedəcəyik. İmtahana düşünürəm ki, kifayət qədər vaxt var, 10 gün arası var. 10 gün ərzində kod sample'lara baxın, təqdimat fayllarına baxın, video rekordlara əgər vaxtınız varsa izləyin, video rekordları izləyin. Hansı mövzulardakı qaranlıq məqamlar var. Belə yoldaşlar, vaxt ayırıb təlimə qatıldığınız üçün hər birinizə təşəkkür edirəm. Sağ ol, Elçin. Üzrlüsün. Nə də sualınız olsa, WhatsApp-da qrup üzərindən kommunikasiya edə bilərsiniz. Müəllim, bu кейsi ata bilərsiniz maillərimizə. Bunu Case bəli, göndərəcəm bunu sizə. Zəhmət olmasa WhatsApp-da da paylaşa bilərsiniz. Maildən gəlmir mənə. Ha, okey, linkini paylaşacağım sizinlə. Aha, oldu, çox sağ ol. Siz sağ olun. Bunlar ucuydu. Dersinde toplamışsın. Bəli. Bunu Ha, indi göndərəcəm elə. İndi göndərəcəm ki, evdə baxın olsun.